eləmişəm. Badan alaram, verm ol. Ölkəm ol. Çəkiliş aparmaqsa icazə verilir. Qanunlar konstitusiya var. İcazəsiz çəkiliş aparmaq olmaz. Biz tələb edirik ki, biraz uzaq qorunun başqa qorunun müraciət edəmişim. Yəlmişəm ki, istintaq haqlarısı, anaqlarısı başqa. Madəm ki, biz qorunan şikayətçi olduğumuz qorunda qanunların qorunun qorunlarına gəlsin, biraz uzaq qorununda iş aparmışsın. Qorunun nə şikayətiniz varsa, biz yazı çəkilir, maqamlar təqdim edir, yazı edir. Şikayətimiz oldu ki, Emrah xan geçsin tərbizinə görüşün çəkilir. Bununla bağlı biz dəfələrlə, üç dəfələrlə artıq. Biz oradan müraciət edirik. Yazını qaydada. Onlara da qaydada. Yox, mən o videonu gördüm, orada eşitdim o məsələni. Tərbizin də elə deməkdə sürdüyü. Çünki onu həkəmi aparırlar, həbs gətirmkən tərbiyyəmə müddət uzadırsa, Anusman onun qarşısında bilməzə bu şey var. Demək ki, qarşısında. Yox. Xanım Elmura Hüseyin. Ombudsman aparatında oldum. MTN tərəfindən həbs olunmuş Pərviz Həşimlinin durumu ilə əlaqədar onlara məlumat verdim. 2 aya yaxın bir müddətdir ki, orada onu tək otaqlı kamerada saxlayırlar. Səhəti yaxşı deyil. 2 dəfə 1 ay 20 gün ərzində bayılma keçirmişdi. Onun 2 dəfə məhkəməyə aparılıb gətirilmə prosesində çox təhqir edici hərəkətlər onunla qarşı cobut hərəkətlər olmuşdu. Hətta ayın 7-sində məhkəmədən çıxıb maşına mindirilən zaman onun boğazından tutub onu boğaraq maşına basmışlar. Pərviz Həşimlinin əsas tələblərindən biri də ondan ibarətdir ki, Ombudsman Elmira Süleymanova xanım mütləq onun özü ilə görüşsün, onun vəziyyətlə şəxsən tanış olsun. Əgər o tələb etdi ki, nümayəndələrin göndərəcəksə, kənardan hər hansı bir yəni vəziyyətin yaxşı olub-olmaması barədə məlumatlar toplayacaqsa, mən bununla razılaşmıram. Yəni şəxsən xanımın özü o jurnalistlə görüşməyə jurnalist tələb edir. 12-ci dəfə Amerika səfirliyində mən görüşdə olmuşam. Çəkdiyimiz yəni ziyan barədə övladımızın MTN tərəfindən qəsdən həbsə atılması barədə biz bütün narazılıqlarımızı bildirmişik. Onlar dedilər ki, biz diqqətdə saxlayırıq, yəni hadisənin gedişini izləyirik, yəni narahat olmayın.